Abşeron yarımadasının su təchizatı, kanalizasiya və yağış sularının idarə olunması üzrə master plan çərçivəsində Babək prospektində su təchizatı və kanalizasiya infrastrukturu tamamilə yenidən qurulub. Layihəyə əsasən Babək prospekti boyunca 1000 və 800 mm polad borularla 7 km magistral, prospektin sağ və sol hissəsi ilə polietilen borularla 11 km paylayıcı kəmərlər inşa edilib. Bu kəmərlərdən ətraf küçələrə çıxışlar verilərək ərazidəki yaşayış evləri və obyektlər yeni şəbəkəyə qoşulub. Layihə çərçivəsində polad borularla əsas magistral su xətti çəkdi. Bu polad borularının hər bir qaynaq dişi xüsusi avadanlıqlarla yoxlanıldı. Boru özü yüksək təzyiq altında sınaqdan keçirildi və ondan sonra istismara verildi. Və bu xətlərdən UPD, NZ, Keçilər qəsəbəsi, Alxşəhər ərazisi və digər ətraf ərazilərin sakinləri artıq keyfiyyətli, dayanıqlı içməli su ilə təmin olunur. Babək prospektində kanalizasiya infrastrukturu da yenidən qurulub, söhbət dairəvi kollektorun bir hissəsinin dəyişdirilməsindən gedir. Prospektlə paralel 1400 mm diametrli dəmir beton borularla 1,2 km uzunluğunda yeni kollektor tikilib. Sözü gedən yeni xətt sənaye kollektoruna birləşdirilib. Burada 1 km-dən artıq yeni iri diametrli kanalizasiya kollektoru tikildi. Hansı ki bu kollektor, dairəvi kollektorun evlərin və obyektlərin altında qalan hissəsini əvəz elədi və bununla yanaşı prospekti bir neçə yerdə perpendikular keçib gedən həmin o kollektorun hissələri ləğv edildi. Babək prospektində həyata keçirilən layihə çərçivəsində Bakının əsas mərkəzi anbarlarından sayılan 41 şərq anbarı ilə 82 şərq su anbarının əlaqələndirilməsi məqsədi ilə 700 mm diametrli magistral xəttin inşası başa çatdırılıb. Su anbarlarının əlaqələndirilməsi suyun optimal idarə olunması və dayanıqlı su təchizatına imkan yaradıb.